Məlum olduğu kimi qanunda müstəqil idarə etmə orqanı kimi fəaliyyət göstərən bələdiyyələr hər zaman aylıq və illik hesabatlarını qapalı şəraitdə keçiriblər. Çünki 1999-cu ildən seçkili orqan kimi fəaliyyətə başlayan bələdiyyələr hakimiyyətin icra orqanlarına asılı olub. Amma bugün Göyçay Şəhər Bələdiyyəsinin 6 aylıq hesabatı bizi şoka saldı. Belə ki, Göyçay Bələdiyyəsinin 6 aylıq hesabatı şəhər ictimaiyyəti üçün açıq qapı şəraitində keçirildi. Şəhər ictimaiyyətinin maneəsiz iştirak etdiyi tədbirdə Şəhər Bələdiyyəsinin rəhbərliyi rəzvləri 6 ay müddətində şəhərdə gördükləri işlərlə bağlı açıqlamalar verdi. Dövlət tərəfindən 18 min manat kassasiya alan Şəhər Bələdiyyəsi bələdiyyə evlərinin əmək haqqısını verməklə yanaşı bir çox abadlıq işlərin gördüklərini bəyan etdilər. Onu da dedilər ki, tədbirdə işlətilən rayon ictimaiyyəti bələdiyyənin fəaliyyətini alqışladılar. Həftəlik Azərbaycan üçün Göyçaydan Adil Mahmudlu.